Sizləri salamlayıram dəyərli izləyicilər. Növbəti videomuzla yenidən qarşınızdayıq. Öncədən bildirmək istəyirəm. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın və başlayaq. Son zamanlar bir balaca tərəddüdlü məsələlər oldu. Məhz bu limon duzu ilə bağlı çoxu bildirirdi. Limon duzu qızdırıcını sıradan çıxardır, ərfi təmizləmir. Bu günləri birlikdə biz onun sınaq testini yapacağıq ki, həqiqətən ərpi aradan qaldırır, yoxsa qızdırıcıya zərər göstərir. Əl artıq limon duzunu əlavə elədik, bir balaca soğanı qarışdıraq. Artıq kifayətdir. Bu isə bizim gördüyünüz kimi ərflənmiş qızdırıcımızdır. Özüm elə bir qab seçdim ki, ən azından yarıya qədər ərfli olan hissəsi içərdə qalsın, müəyyən hissəsi isə müqayisə üçün çöldə qalsın. Və biz qızdırıcını məhz bu qayda ilə biraz yaxından çək içərisində. Qayda ilə qaba saldıq. Gördüyünüz kimi bir balaca da hətta qaynama gedir içərdə. Baxaq görək limon duzu nəyə qadir olacaq? Həqiqətən ərpi aradan qaldıra biləcəkmi? Təbii ki müəyyən qədər gözləmək lazım olacaq. Bəli, artıq qızdırıcı bir xeyli müddətdir ki, artıq limon suyunun içərisindədir. Artıq uzun müddətdir ki, qızdırıcı suyun içərisindədir. Təbii ki, suya da limon duzu daxil olmuşdur. Gəlin, indi baxaq, qızdırıcı nə vəziyyətdədir. Gördüyünüz kimi bu dayanıqlıq vəziyyətində olduğuna görə biz onu şotka ilə təmizləyib baxacaq. Amma paltar yuyanda olarkən baraban dövr elədiyi zaman təbii ki su dalğası özü yuyub aparır üzərində olan ərfi. Gördüyünüz kimi ərflər qızdırıcıdan nə cür təmiz formada çıxır. Mən bu çəkilişi məhz ona görə elədim ki, bəziləri şərhlərə yazırdılar ki, limon duzu qızdırıcını sıradan çıxardır. Heç bir şeyi sıradan çıxartmayıb, daha da təmizləyib. Gördüyünüz kimi olduza təmiz vəziyyətə gəldi, çıxdı qızdırıcı. Bəli, bu da gördüyünüz kimi sübut. Yəni, qorxmadan, çəkinmədən limon duzundan istifadə edə bilərsiniz.
Təmizlənmiş isə R plus isə. Videomuzu bəyənməyi, kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşürüz. Baltaryan maşın xarab olub. Narahat olmayın. Bizə zəng edin. Nasazlığı tez bir zamanda aradan qaldıraq.